bir xəstəxanaya bağlayıb sonra ananın oğlu etibar danışacaq deyəcəkləri var dostlar. Bağlantımız var mı? Vaxtımız gedir. Cəbrailov Yıldırım, Cəbrailoğlu, Cəbrailov Mahir, Cəbrailoğlu. Bilirsiniz ki, Vilnius'da 1997-ci ildə itkin düşüblər və onların yoxa çıxmasında adları çəkilən şəxslərdən biri də Fuaddır. Anacan, oğlun yaman şeylər dedi ha. İndi gəl buradadır, mən də deyin, ona deyinəm. Necə? İndi gəl, dur, mən dediklərimi sən ona deyinəm ki. Haqlı olsa da bir o qədər haqsızdır. Əgər bir ana yaşlıdırsa, buradadırsa, nə olmanın asılı olmayaraq ana yanımızda olmalıdır. Peyğəmbərimizin gözəl bir sözü var ki, deyir, əgər bu dünyada ahıl yaşlı analarımız və günahsız körpələrimiz olmasaydı, insanlar başında daş yağdırardıq. Ona görə də ana nə olmanın asılı olmayaraq anadır, analar müqəddəsdir, yəni onu sən sorğu-suallayıb milyonların qabağında pis vəziyyətə qoya bilməzsə. Qayn yığ ver mənə Samirə. Mənim tövsiyəm olur, çay xoş gəlmək xanım. Nə bu anamızın oğlunu axtaraq, nə evini. Mən istəyərəm ki, həqiqən, vallahi billahi, bu anamızı aparım evimizə. Bu mənim ikinci anam olsun. Ömrünün sonuna qədər baxıram mən. Oğlu da istəsə gəlsin, görsün. Qızı da gəlsin, istəsin, görsün. Belə bir ananın duasını almaq qədər həyatda müqəddəs bir şey yoxdur. Ona sual verginən denən 8500-ü bir dəhə kredit var, neçə dənə kağız. Qonşuda Ramin. Salam əleyküm, siz kim olursunuz? Şahin, bağlantı alınsın, əgər alınmırsa biz digər bağlantıya keçək. Yox, bağlantı düzdür. Siz qarışmayın, siz qarışmayın, mən işçilərlə danışıram. Bəli, buyurun. Salam əleyküm, axşamınız. Salam, siz kim olursunuz? Mən qaynıyam. Yəni bu nənə doğru mu deyir, səhv mi deyir? Valla, o nənədir, o oğuldur orada. O bir oğuldu, tabi bizi rüsva elədilər bunlar. Biz elə ailə böyle işi burada. Yaxşı, niyə rüsva eləyirsiniz? Gedib o oğlana demədim mi ki, ananı niyə rüsva eləyirsən? Mən oğlana da demişəm, elə orada oturan qadına da demişəm. Mən o qadına dedim, abqalı, gəl otur evində. Oturmuşsa, dedim, bax, evim var. Gəl evimi verirəm sağa, bax, məndə iki dənə evdir, gəl o birində otur, sağa baxıram, sən yeməyindir, içməyindir, soruş görə gəl, deməmişəsə, desin, deməyirsən. Yox, ey qardaş, bunları qoy kənara, söhbət evdən gedir, mənə bir dənə bir şey deyirəm, bu nə evdir, niyə qadın evindən çıxarılır? O qadın evindən qadından çıxarılmayıbdır. Yalan deyir. Siz niyə deyirsiniz ki, gəl mənim evimdə otur? Bıraq, xarxıdan qanan. Bıraq, mən deyim. Qardaş, sən uzun uzadı, o bir mənim ən çox sevmədiyim bir şey var. İnsanlar, mən jurnalist olduğum üçün, mənimki qısa konkretdir. Sən uzun dərələrdən, dağlardan gələn adamları sevmirəm, anında sözünü kəsirəm. Çünki mənim tamaşaçım da bunu istəmir. Sizə deyirəm, bu qadının evi əlindən alınıb alınmayıb. Vallahi oradaki oğlan var ya, o da oturup orada Murat. Aha. Bilmem ben o evi ona götürdü. Ay kardeşler. Bircə dəqiqə, həkimi bağlanaq, bircə dəqiqə qardaş, sən hələ fikirləşirsən ki, mənim suallarıma nə cavab verəcəksən? Bağlayın efirə, qeyd edeyim ki, Məlikənin vəziyyəti Skype bağlantısındadır. Azər, necədir vəziyyət? Səs ver, səs reç soru. Aha. Burnu, mən deyilə başa düşdüm ki, burnuna bu günləri müdaxil olunub, hə? Bəli, siz ikisi qoydurdu, mən ikinci olaraq. Çünki beyin travmalar, ümumiyyət, zərər görürlər, doktorlarından deyilənən sözlərə keçək zərərik.
Aydın da burada Skype'da nəsə problem var. Mən yaxşı eşidə bilmirəm. Mən belə başa düşdüm ki, yəni Osman bəy. Deməli, mən səs biraz pis alınır. Bəli, xəstəmizin huşu çağrılışma tipli pozulub. Koma başqa bir şeydir, çağrılışma tipli pozulma başqa bir şey. Bunu ayrıdır. Çağrılışma tipli pozulma odur ki, xəstə adekvat cavab verə bilmir, reaksiya verə bilmir. Çağırırsan baxa bilmir, adekvat reaksiya verə bilmir. Yalnız çox ağır qıcığı versən, xəstə əli ilə səni bir tepki göstərir. Yəni yemək yeyə bilmir, çay içə bilmir, su içə bilmir. Bugün biz gün ərzində gördük ki, bunun saturasiyası getdikcə düşür. Yəni saturasiya nə demək? Qanda çox oksijen miqdarı düşür. Ağzındakı maskanı taxdığımız halda belə oksijen düşməyə başlayır. Və müayinədən sonra aydın olur ki, burun sümüklərində sınıq ədindən artıq çox da nəfəs ala bilmir deyə. Sağ olsun Azər doktora xahiş etdi ki, yəni burnunu müvəqqəti olsun gipsə rebasiz yerəsində ki, nəfəs ala bilsin. Ondan sonra qanda çox oksijen miqdarı qalxdı, xəstə bir qədər rahatlaşdı. Hətta yəni, bugün stabil ağırdır. Hələ onu hissə soruşa bilməsiz axı, xəstə yuxulu xəstədir. Bugün hətta düşünün ki, dəfələrlə Şəmkir rayon polis idarəsinə müraciət etdilər, danışmaq istəyir, danışa bilmədilər. Niyə? Xəstə yuxuda adekvat reaksiya verə bilmir, cavab verib almaq olmur. Bu neçə gün davam edəcək? Bu fərdi də xoşmaq xan, bilmək olmur. Yəni travmalar sürprizdir, görürsünüzmü? Hər dəfə vurğuluyuruq ki, xəstə bir həftə 10 gün gəzə bilər, gözəl ola bilər, 10-un gün axşam xəstə komaya düşə bilər. Beyin əzilməsi var, burada zədələnməsi var. Ona görə ciddi yenə nəzarətdədir, intensiv terapiya palatasında müşahidə aparılır. Yəni Məleykə, belə deyək, dünənkindən bir az toparlanır. Bir qədər müsbət var, amma ideal deyil. Bir qədər müsbət və qeyd edeyim ki, əziz tamaşaçılar, bağlantılar. Ayana, ayana. Valla elə həqiqətən də ailələrdə, yəni, bax, belə, bilirsiniz, biri odu olanda biri su olmalıdır. Valla da, yəni biri odu olanda biri su olmalıdır. Oddan da od törüyür, xoş gələn xanım. Oddan od törəmir, oddan bəzən kül törüyür. Bəzən yox, elə 99% da kül törüyür. Amma yəni mən məhəttəl qalmışam ki, ailələrdə heç kəsin sözü bir-birin boğazından keçmir. Çətin bir dövrə gəlmiş. Anadır, bax, yaşlı anadır da. Yəni, neysə. Qardaş, mən sizi sabah studiyaya dəvət edirəm. Bu qayındır da, gəlsin, gəlsin, qayındır. Və həmin qayındı da anaya demişdi ki, tüfəklə gəlir oğlu, qaç evdə. Hə də, indi görsən nədir, deyir, onun evi şey yoxdur. Şey Eytibar, səni studiyada həyat yoldaşınla birlikdə gözləyirəm. Bu qadınla bağlı çoxlu zənglər var bizə. Eytibarın həyat yoldaşının onun başına açdığı müsibətlərdən sadəcə mən bir qadına yaraşdırmıram, bir gəlinə yaraşdırmıram. Bəli, düzdür, elə qaynanalar var ki, bəzən gəlini cana yox, belə day müsibətdir. Amma... Sakit danışırsınız, Eytibar gəlsin, o arvadın da götürsün yanında, gəlsinlər bu ananın əlindən, ayağından öpüb götürüb aparsınlar burada. Utanmır Eytibar ki, o anası gəlib burada əsir yesirdi, 3 gündür gözyaşı tökür burada, ağlayır. Nə oturub orada elə bir bizə dağıl ver. Siz çox yavaş, siz çox sakit müraciət edin. Siz indi başa düşürəm. İcazə ver, qonağımızı çağırır. Amma biz də burada çox əziyyət çəkirik. Gəlir, ay Şahin. Eytibar, xayiş edək. Nə oldu, nə oldu? Yalvaraq Eytibara. Elə şey olur. Valla. Eytibara maşını da göndərək. Sən bunu bizə göstərmirsən, ben eminim, az sonra deyib, bizi paketleyeceksin. Ben muhakkak gidip ki özüm kendim göreceğim. Bırak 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 bırak. Ako. Gitme, gelir gelir bura, gitme. Doğuş artık.